Dəyərli dostlar, xoş gördük. Bu gün çox-çox təcili formada. Bugünkü gündə ən ucuz qiymətə sahib ola biləcəyimiz, ən geniş və ipotekaya yararlı sənədləri olan kupçalı 4 otaqlı evi satışa çıxardıram. Baxın, istər nağd şəkildə alıcı olun və ya ipoteka ilə alıcı olun, bu təklifdən sərfəli ev ola bilməz. Ona görə də elə indi vaxt itirmədən əlaqə saxlayın, gəlin bu ev üçün. Gəlin tanış olaq ilk başda evlə, bilək söhbət nədən gedir. Qarşıda gördüyümüz bu qapı əsas giriş qapısı. Əsas qapıdan evə daxil olduq. Solda evin qonaq otağıdır, geniş bir qonaq otağı var, dəyərli dostlar, yaşayışlı bir evdir. Hal-hazırda zəruri olan bütün şəraitlə təmin olunub. Mətbəx sahəsidir, geniş ölçüdə mətbəx sahəsi var. Demək, 2 mərtəbəli 4 otaqlı kupçalı bir evdir. 100 kvadratdan artıq yaşayış sahəsi var. Sanitar qovşaqdır, birinci mərtəbədə yerləşən qaz, su, işıq, bütün kommunallar fasiləsizdir. Mərkəzi kanalizasiya sisteminə qoşulub. Pləkənin altında əlavə köməkçi sahədir ki, əşyalarınızı yığa bilərsiniz. Hərəkət eləyək ikinci mərtəbəyə, sonda da həyəti ilə tanış olaq, videonu yekunlaşdıraq. Dəyərli dostlar, ara sıra videolarda xatırlatma edirəm ki, real bazar qiyməti ilə uyğun olmayan, öz mülkünü bazar dəyərindən baha satmağa çalışan mülk sahibləri bizimlə əlaqə saxlamasın. Hal-hazırda ikinci mərtəbədəyik. İkinci mərtəbənin otaqları ilə bir-bir tanış olaq. Düşünürəm ki, realtorun başlıca vəzifəsi qeyri-real evlərin satışı ilə məşğul olmamaqdır. Və bunu mülk ev komandası çox yaxşı bacarır və öhdəsindən gəlir. Ən azından bizimlə iş görən dostlarımız bunu çox gözəl bilir. Və ikinci yataq otağıdır. Bu yataq otağından eyvana, keçid də var, dəyərli dostlar. 100 kvadrat yaşayış sahəsi olan 4 otaqlı kupçalı bir evdir. Burada torpaq da kupçalı, ev də kupçadır. Demək, gördüyümüz, baxın, bir otaqla tanış ola bilməyəcək müəyyən səbəblərdən. Burada isə sanitar qovşaq. Hər iki mərtəbədə sanitar qovşaq var. Dəyərli dostlar, Xırdalanda Avparka yaxın məsafədə yerləşir. Avpark yaşayış kompleksinə çox yaxın məsafədə yerləşir. Dayanacaqdan 100-150 metr məsafədə. Gəlin həyəti ilə də tanış olaq, videonu yekunlaşdıraq. Qiymət 78 min manat. 78 min manat. İstər nağd alıcı olun, istər ipoteka ilə alıcı olun. Bundan sərfəli təklif ola bilməz. Torpaq da kupçadır, ev də kupçadır. Rahat şəkildə də həyətinə avtomobil daxil ola bilir. Qiymət 78 min manat. Xırdalan şəhəri Avpark yaşayış kompleksinə çox yaxın bir məsafə. Ev bundan ibarətdir. Ətraflı əlaqə saxlayın, sağ olun, salamat qalın.